Salam əzizlərim, bugün 31 dekabrdır, yeni ildir. Allah hamınıza bu yeni ildə gözəl-gözəl günlər qismət eləsin, balalarınızın xoş günlərini görməyə qismət eləsin sizə. Bugün yeni süfrəmdə nələr eləmişəm, sizlə paylaşmaq istəyirəm. Bunların bəziləri səhifəmizdə var, bəziləri yoxdur. İnşallah gələcəkdə bir-bir hamısını eləmək fikrim var. Allah qoysa, inşallah. Əvvəlcə nədən başlayıram? Belə bir pendir tabağı eləmişik. Baxın, bu pomidorun qurudulmuş pomidordur. Bunu da özüm eləmişəm. Bir dəfə Allah qoysa, bunu sizə göstərəcəm necə eləyirəm. Sonra göbələk, marinat olunmuş göbələkdir. Bunu da özüm eləmişəm. İnşallah bir dəfə də bunu da göstərəcəm sizə. Necə eləyirəm, çox dadlı, çox ləzzətli bir şeydir. Bu vinegrit salatıdır. Vinegrit salatını siz görmüşsünüz. Mənim səhifəmdə var. Oradan götürüb eləyə bilərsiniz. Sonra, buranı çək qızım. Bu badımcan ruletləridir. Bu dəfə fərqli olaraq arasına, bax belə, pomidorla, elə bir labne pendiridir. Pomidordur, bir də biber qoymuşam. Çox dadlıdır. Bu salatımız, belə bunu da fərqli eləmişəm. Dilə, bu niyə düşürdüm onun üstünə? Belə bir fərqli salat eləmişəm. Bu da göbələyin içərisində. Bu da elə bir ki, göbələyin içərisində belə göbələkli toyuq əti. Bir də qozla, bir də qara gəvalı ilə. Ay, düşdü, götür onu. Salat eləmişəm. Bu da çox ləzzətli bir salatı. Paxlavalarda öz məhsulumuzdur. Baxın, apar tulla, yerə düşdü. Sonra belə Sezar salatını bu dəfə belə fərqli formada qoymuşam. Fərqli formada eləmişəm. İnşallah bir dəfə bunu da sizlə bölüşəcəm. Yuxa, elə bir ki, yuxa klub maskura kimi düzəltmişəm. Onun içərisində Sezar salatlarını baxın. Bax, belə eləmişəm. Yəni, fərqli. Sonra balıq ləvəngidir. Bu bizim səhifəmizdə var. Oradan götürə bilərsiniz. Sonra qaz ətidir. Bu qazı da elə bir ki, turşuluyub. Qoymuşam duxovqaya. Yanına da baxın, bax, belə kartof eləmişəm. Kartof qızartması. Sonra turşudur. Bunu mən eləməmişəm. Bu alınmadı. Bir də baxın, bax belə qırmızı ikra, labne pendiri, bir də qara çörək. Yəni, əgər evdə təbii ikranız yoxdursa, problem deyil. Süni ikra da ala bilərsiniz. Yəni, mən bu dəfə təbii ikra oldu, amma olmayanda süni ikradan da istifadə eləyirəm. Bu meyvə qurularıdır. Bunu da özüm eləmişəm, hamısını. Allah qoysa bir dəfə sizə göstərəcəm. Bundan başqa, bunu mən eləməmişəm. Bunların hamısını mən eləmişəm, hamısını. Yəni, bir dəfə sizə göstərəcəm, bunları necə eləmişəm. Bir də paştetlərimizdir. Bu ciyər paştetidir, bu da lobya paştetidir. Bu da tortumuzdur, bunu da mən bişirməmişəm, yəni zakazdır. Bir də belə ləpələr düzəldib qoymuşuq stola. Bu dəfə şapulovumuzu biraz fərqli qoymuşam. Hərəyə bir dənə düzəltmişəm. Baxın, bax belə. Hərəyə bir dənə elə bir ki, şapulov eləmişəm yuxanın arasında. Baxın, bax belə. Belə formada şapulovu bu formada eləmişəm. Beləliklə, sağ olun, sağlıqla qalın. İlləriniz çox gözəl keçsin. Bu ilinizdə heç dərd bəla görməyin inşallah. Balalarınızın gözəl günlərini görün. Sağ olun, sağlıqla qalın. Kanalımıza üzv olmaqdan unutmayın.